Burada Laçının Xəndək kəndi. Hal-hazırda bizim yerləşdiyimiz məkan buradır. Burada bizim qardaşlarımız var. İndi inşallah girib onu da oradan çəkəcəm. Siz də görərsiniz. Onların hal-hazırda yerləşdiyi ev. Ermənilərin, daha doğrusu bizim evlərdir. Onlar özləri üçün əsgən salmışdı burada. Qardaşlar oturublar, sıra açıblar özləri üçün. Xoş gəldin. Hacı Qabıdan salamlar. Bütün Hacı Qabı elindən. Salamlar hamısı. Saatliyə salamlar. Biz də Şirvan şəhərinə salam veririk, biz də Şirvanı təmsil edirik. Bizə dəstək olanlara öz təşəkkürümüzü bildiririk. Cənab deputat İlcan müəllim başda olmaqla, onun köməkçisi Talib müəllim başda olmaqla, bütün bizə dəstək olanlara salam gönderir. Hamısına öz təşəkkürümüzü bildiririk. Salam olsun. Qarabağ Azərbaycan. Salamlayıram burada İmişli rayonun bütün qardaşları, bütün Azərbaycanı təbrik edirəm. Buradan qardaşlara salam deyirəm. Maqiya, Alimə, Rafa. Bütün qardaşlara, Günahana. Nizamı qardaşımın başımında. Nizamı öpürəm sən, ay Nizamı. Allah sənə əziyyət etməsin. Sən çox əziyyət etməsin. Əskərlərlə bir-bir hamısıyla görürsün. Sağ olsun qardaşımın. Buradan Yusif əmmə, obş salamlar. Artilleris Yusif əmmi. Sən öpürəm. Verdiyin koordinatlar hamısı düzdür. Vırmısan erməni hədəflərə. Dıqaları hamısı qırmısan. Öpürəm sən, əmmi. Dağlıq Qarabağ zonasından bütün Sarıbat cəmatına atəşli salamlar göndərirəm. Sağ olsun hər bir kəs, hamı Azərbaycan əskərinə yaxşı baxırlar. Buradan da salam göndərirəm Müşirvan Yalabat kəndində olan uşaqlara. Sağ olsunlar, var olsunlar, dəstəklərinə görə. Eşq olsun Azərbaycan xalqına. Qarabağ bizimdir, bizim olacaq. Həmişə! Qarabağ Azərbaycandır. Eşk olsun, eşk olsun. Sağ olun, eşk olsun. Sağ olun kardeşler, sağ olun.